Salam əziz etdilər. 7-də e, də deməli böyük summativ yaxınlaşır bilirsiz və böyük summativ biri metodik vəsaitdən götürmüşəm. Yəni bu həm də yeni dərsiyə əsasən elə eyni mövzulardır deyən bunu istədim izah edim ki, ola bilər ki, bəzi e, məktəblərdə və yaxud bəzi müəllimlər buna oxşar və yaxud da bunun özünü sumativ kimi, yəni böyük sumativ kimi istifadə edə bilərlər. Yəni ən azından baxıb öyrənəcəksiz də. A və B nöqtələri arasında məsafəni tapın. Deməli, ümumiyyətlə uşaqlar iki nöqtə arası məsafə necə tapılırdı? Sondan başlanırca çıxırdıq da və modulun içində yazırdıq. Modul 202.1 çıxırdı -214.6-nı, düzdür? Və burada fikir verin nə baş verir? İkinci ədəd mənfi oduna görə burada artıq toplama baş verir. Və modulda əslində yazmaya ehtiyac yoxdur. Gəlin yəni, bunları toplayaq deməli 202.1 üstə gəldik 214.6 416.7 Bu belə. İkinci tapşırığa baxaq. İkinci tapşırıq və onu da deyim ki, uşaqlar, yəni Bildiyiniz kimi mən yaxınlarda 7-lər üçün WhatsApp qrupu açmışam. Çox şagird orada artıq yararlanır. Yəni siz də qoşula bilərsiniz. Linki şərh bölməsində qeyd eləyəcəm. Sadəcə linkə daxil olmaqla qrupa daxil ola bilərsiniz və o qrupda eyni zamanda, eee, Güvən nəşriatından feşekirlər də yerləşdirirəm və izahları da olur. Bununla yanaşı, demək ki, uşaqlar da suallar atınlar və yararlanırlar. Yəni siz də ora qoşulmağınız məsləhətdir, ödənişsizdir. Deməli, verilmiş şərtlərə əsasən a üstü n qüvvətini 0-la müqayisə edin. Və burada fikir verin uşaqlar, a > 0 veriblər. a > 0 veriblərsə, n tək ədəddir. O deməkdir ki, a müsbətdir və n də tək ədəddir. Ə, müsbət ədədin üstü istircək, istircüt olsa, yenə də 0-dan böyük olur. N cüt ədəddə riyən dediyim kimi a müsbət olmağa kifayətdir ki, 0-dan böyük olsun. Amma ikinci xanada a-nı mənfi veriblər və n-i tək ədəd veriblər. Yaddınıza saxlayın ki, mənfi ədədin üstü tək ədəd mənfinin saxlayır, o yuzdən kiçiktir 0. N cüt ədəd olduqda isə mənfin müsbətə çevrilir, o yuzdən böyükdür 0 baş verir. 3-cü tapşırıq. Verilmiş kəsrləri onluq kəsr şəklində yazın. Yəni uşaqlar siz sadəcə burda kəsri onluq kəsrə necə çevirirlər? Yəni ən rahat yolu sürəti məxrəcə bölməkləndədir, düzdürmü? 0 tam 4 və dörd birdə 6. Sonra burada 2 tam, deməli 5-i nəyə bölürük? 24-ə. Aldıq. Deməli 28 dövrdə 3. Sonra 11-i bölək 18-ə 0,6 dövrdə 1. Yəni bunlar artıq onsuz da bəziləri dövrü onluq kəsrlərdir də, bəziləri isə sonlu onluq kəsirdir. Məsələn, bax 1,16-da 7 sonlu onluq kəsir verəcək bizə. Bəs bunu hardan bildik? Bildiyimizə görə, əgər Məxrəcimiz vuruqlarına ayırdıqda 2 və 5-lərdən ibarətdirsə, bu zaman sonlu onluq kəsir yaranır. İndi məsələn 9-u isə 21-ə bölək. 9-u 21-ə bölək. Aha, bunu birinci ixtisar eləyək, qalacaq 7/3 və o da 0 tam 428 və nöqtələr qoyaq, çünki sonsuz gedəcək. Bu şəkildə yazacağıq. 4-cü tapşırıqda isə dövri onluq kəsrləri adi kəsrə çevirin. Deməli, burada necə olur? 2 tam 9-da 5. İkincidə 0 tam yazılmır. 90-da Deməli 91 - 9. O da e, 90-da 7 eləyir, deməli isə 80 2 eləyir də. Aha. Sonra burda 3 tam e, 900-də 13 - 1 12. Sonra sonuncuda isə ee 99 və 10 yazdıq. 753-dən uşaqlar çıxacağıq nəyi? 7-ni. Və burada da çıxanda qalır 990-da 746. Sonra 5-ci də isə hesablamaq lazımdır. Bunu əvvəlcə kəsrə çevirək. 24 tam 9.8 + 11 tam 90 da 4 - 9 tam 999 da 123. Eee və düzəltdik kimi baxaq, bəli. Və əvvəlcə bir az sadələşdirmə aparıb, eee məsələn 4-lə 90-ı ixtisar da etmək olar. Əvvəlcə 123-lə 999-u baxaq ki, eee Məsələn, ixtisarı nə olar? Al 3-ə e, birinci ixtisarlamaq olar da. Ha, düzdürmü? 123-ü bölək. 3-ə 41. Deməli, bax bu hissə uşaqlar alınır 3-ə ixtisar edəcəkdə 333-dən 41. Aha. E, 90-ı 4-də bölsək isə, yox da 2-yə bölək bəlkə. 2/3 bölünə bilməz. 2-yə bölə, bilər, bölək, çünki bu onsuza tam bölünməyəcək. Hə, də ortaq məxrəc tapmaq lazımdır da. İhti, niyə bel oldu? Bu da bura hissəncisini. Hə ə təzən yazdaq deməli 24 tam 9.800 üstə gəl 11 tam 90.4 və çıxılsın 9 tam 990. Qaldı 123. Heç bunu ixtisar etmək. Bu ikisini əvvəlcə 90-a, ümumiyyətlə üçünə görə, üçünə görə ortaq məxrəz ilə ola bilər. Üçünə görə uşaqlar 9990 ola bilər. Düzdürmü? İndi onda bunun üçün nə olacaq? 110. Düzdürmü? Bunun üçün olacaq 111, bunun üçün isə olacaq 10. Yəni mən bunu bura çatdırdım da, indi tamları toplasam təzbür ədədləri şü təsir tamları toplasa eləyir e, 35 35-dən də 9 çıxsaq e, 26 tam düzdürmü aha indi ortaq sıfır 8880 + 444 çıxılsa eee 1230. İndi burda hesablasaq. Üstə e, gəl. Belə 1230 - 1 0 5 eee eee bir dəyi. Hə. Eee 5, sonra 6, bir də 7 də, düzdür? Və onun da üstünə 444 gəlsək 49 117 894. 16dan 894. Bu şəkildə olacaq uşaqlar. Yəni tamımız 26, məxrəcimiz bu, sürətimiz isə bu ədəd. Silək və sonra baxaq. Sonra baxaq. Deməli Verilmiş bucağın təm bölənini pərçərdan qurun. Hə, bu artıq özünüz pərçər vasitəsilə çəkəcəksiz. Bu heç 7-ci K A N S və M B parçaları MNK üçbucağının şəkil 2-də təm bölənidir. MNK = 66-dır. MNK. Yəni fikir verin, bura 66-dırsa, təm bölən neyidir? Niy Tez yarı bölürdü də. Yarı bölük 33 33. M K A M K art. Burada 32-dirsə, burada yarı bölümdə 16 16. Nə deyir bizə? NMB bucağını. Hanım. N M B. Doğru. 1. Mhm. Uşaqlar, əvvəlcə 66-nın üstünə 32 gəlirəm. 8 9. 180-dən 98-i çıxıram, bütün M bucağını tapmaqdan ötrürəm. 2 8 82. Demək ki, bura da bölündü nə? 41 41. Deməli, bu bucaq oldu 41. MBN MBN. A, bu bucağı da tapmaqdan ötrürəm. Neynəyirəm? Bu MNV üç bucağına baxıram. Burada 41 var, 66 var. Deməli 66 ilə 41-i toplayıram. 707 və 180-dən də 107-ni çıxıram. Yerdə qalır 73 dərəcə. Bura oldu 73 dərəcə. Və n c k n c və k həm də bu bucağı istəyir. Burada da bu n c k elə üçbucağına baxıram. Nə var? 33 var, 32 var topladım 33-nə 32-ni elədi 65, düzdürmü? Və 180-dan da 65 çıxanda onda bunun üçün qaldı 115 dərəcə uşaqlar. Belə. 8. ABC üçbucağının şəkil 3, A tərəfindən çəkilən hündürlüyünü və medianını çəkin, yəni bu da sizin öz öhtənizə düşür. 9. Üçbucun tərəfinin uzunluğu 12.4 sm 164 mm. 1,52 desimetr olarsa, onun medianlarını çəkildiyi tərəfləri hansı uzunluqlara ayırır? Çox asan. Yəni sadəcə bu ədədləri <laughs> yarı böləcəksiniz rəssam. 12,4 santimetrdirsə 2-yə böldür, çünki median 2-yə bölür axı. Edir 6,2 santimetr. 164 millimetrdirsə yarı böldür 82. 1.52 desimetrdirsə, bunu əgər sizə bölmək narahatdırsa, bunu əvvəlcə millimetrə çevirin. Eləyir 152 mm və bölün 2-yə eləyin 76 mm. İndi bir sual şey var uşaqlar, bunu siz fikir verin. Burada bizə yəni ə, tələb olunmur ki, eyni vahidə gətir. Tələb olunmur, düzdürmü? bizə nə veriblər, biz də ona uyğun bölündük. Amma ola bilər ki, sizin müəllimləriniz tələb eləyə bilər ki, əvvəlcə bunu eyni ə, vahidə gətirin, sonra üzərin digər tərəflərini tapın. Yəni bu bunun belə olarsa, e belə olarsa eyni vahidə gətirmək, sonra bölmək lazımdır. 10-cu, uşaqlar, mən yer gəlmişkən 10 də nə deyəcəm? Burada bir az soyuqdur. Sonuna deyirəm, bəsdir. E, Digərlərini ola bilsin qrupa ata bilərəm və orada müzakirə edə bilərik. Yəni buyurun, qrupa qoşula bilərsiz. İfadəni sadələşdirin. Deməli, 2 üstü 6 üstü 2 uşaqlar, nə edir? 2 üstü 12 eləyir, düzdür? Böləndə 2 üstü 10-a nə edir? Çıxıram da onu. Yəni ha. Çıxıram sə onun qalığı 2 üssü 2. Üstəgəl 3 üssü 8 bölünsün 3 üssü 8. Bölüdün bir-birinə nə verdi mənə? 1. Çoxsa baxın 125 5 üssü 3'dür. Eee, üstəgəl 6 - 5, düzdür? 9 - 5 = 4. 5 üssü 4 nə şey edir? 625 edir. Üstü 2 4 elədi. Üstə gəl 1 5. Burdan da 5-i çıxanda qaldı mənfi 603. Belə uşaqlar, bucaqədər hamıya suallar